Bu gün doğrudan da Qərbdə sağın güclənməsi dünya üçün hansısa təhdid yaradırmı, yoxsa bu Qərbdəki bəlli liberal dairələrin manipulyasiyasıdır? Dünya üzrə artıq dediyim kimi milli hərəkatlar artıq güclənməkdədir. Bunu belə biz dəyərləndirə bilərik. Yəni NATO skeptizm, avroskeptisizm kimi tendensiyalarla müşayiət oluna bilər. Biz bunu bloklaşmalara təhdid adlandıra bilərik. Milli kimliklərə təhdid deyil, yəni. Yəni dövlətlər əslində öz içlərinə çəkilərək özlərinin daxili cəmiyyətlərinin restrukturizasiyası ilə məşğul olmaqla əslində milli maraqlarını qorumuş olurlar və bu onların milli maraqlarının qorunmasına yönəlik bir siyasət olaraq dəyərləndirilə bilər və bunu biz qlobal təhdid olaraq deyil, əksinə qlobal miqyasda dövlətlərin öz milli kimliklərini qoruması uğruna sadəcə bunun müxtəlif radikal formalarını da biz müşahidə eləyə bilərik. Məsələn, Hindistanın özündə millətçi hərəkatının yüksəlişi, orada müsəlmanlara qarşı təəssüf ki, terror fəaliyyətlərinin artması ilə müşahidə olunur.